Paytaxt bazarlarında qiymətlərin formalaşması müxtəlif amillər təsir göstərir. Məhsulun bolluğu ya qıtlığı, yerli yaxud xarici istehsal olması kimi. Üstəlik, bayram ərəfəsində qiymətlər tələb təklif qanununa uyğun olaraq dəyişir. Bəs indi Novruz bayramı qabağı bazarlarda vəziyyət necədir? Qiymətlər insanları qane edir ya yox? Növbəti sujetimiz bu barədədir. Novruz bayramında bir sıra məhsullara, xüsusən meyvə tərəvə, çərəzlərə tələbat artır. Paytaxt sakinləri deyir ki, əvvəlki günlərlə müqayisədə qiymətlər bahalaşıb. Satıcılarsa məhsulun keyfiyyətinə görə qiymətin dəyişdiyini bildirir. Hazırda məhsul bol olsa da alıcılıq qabiliyyəti aşağı qiymətləndirilir. Bayramdan istifadə edib biraz qaldırıblar da qiymətləri. Nəyinəməli, almalıyıb da indirli qazmalıkilər. Ən çox nəyin qiyməti qalxıb? Valla bütün elə hər produktun da, meyvələrin də hamısının qiymətində artım baxırsan ki, 1 manat 50 qəpik, nə bilim fərq eləyir də gündəlikdən. Narda var, apensində var, armudda var, quru meyvələrdən. Onlar da qalxıb, almalıyıq da indi evdə uşaq istəyirsə almalıyıq da onu. 10 manat bu qozdur, ordubad malıdır. Olarsa bu xarici mallardır, 16 manat kilosu. Badamdır 6 manat, yeni Bakı badamıdır. O da yeni Bakı badamdır 6 manat. Fındıq 6 manat, zakatala fındıqıdır. Ləpələr 13 manata. Quz ləpələri və qəşəng Naxçıvan ləpəsi 20 manata. Şabatımız var 7 manata. Mən bir xurma alırdım, xurma 11 manata aldım, indi 14 manata idi. Orada baxdım. Bayramla əlaqədardır. Ucuz olsa yaxşıdır, həm incimlə uyğun. Novruz süfrəsinin bəzəyi olan balıqsa ucuzlaşıb. Satıcılar bildirir ki, bazara yerli balıqlarla yanaşı İran və Rusiyadan da məhsul çıxarılır. Bu səbəbdən bolluq yaranıb. Kütümün kilosu 8-15 manat arası dəyişir. Daha əvvəlki illərə baxanda daha münasibdir. Sazan balığının kilosu əvvəl bizdə 8-10, 12 manat arası dəyişirdisə, indi 7-8 manat arası dəyişir. Belamur balıqları bizdə götürəndə əvvəllər 19 arası dəyişirdisə, indi belamur balıqları 7-8 manat arası dəyişir. Xana balıqları 5-4 manat arası dəyişir. Bir ilə yaxındır şadlıq saraylarında toyların olmaması səbəbindən mal qara bolluğu yaranıb. Bu səbəbdən də ətin qiyməti ucuzlaşıb. Hazırda dana ətinin qiyməti 9-10 manat 50 qəpik, quzu əti isə 11-13 manat arasında dəyişir. Kərəm Ələsgərov, Rahil Bəhluzadə, Aynur Etibar qızı, ATV Xəbər.